Mayın 26-sında Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonunun Rəzdlərək kəndi ərazisindən keçən hissəsində Ermənistan silahlı qüvvələrinin təxribat-diversiya qrupu tərəfindən Azərbaycan Respublikasının dövlət sərhədinin pozulmasının qarşısı alınıb. Belə ki, sərhəd döyüş məntəqəsində xidmət edən hərbi qulluqçularımızın sayıqlığı nəticəsində təxribat-diversiya qrupunun hərəkəti vaxtında aşkarlanaraq zəruri tədbirlər görülüb Və nəticədə Ermənistan silahlı qüvvələrinin 2 hərbi qulluqçusu saxlanılıb. Faktla bağlı Azərbaycan Respublikası Baş Prokurorluğunun İstintaq İdarəsində aparılan araşdırma zamanı Ermənistan Respublikasının hərbi qulluqçuları Hova Kimyan Harut Yuriki, Qazaryan Karen, Ashoti və qeyrilərinin qabaqçadan əlbir olan 1 qrup şəxs qismində birləşib 26 may saat 16 radələrində Azərbaycan Respublikasının mühafizə olunan dövlət sərhədini qanunsuz əldə edib özləri ilə daşıdıqları oddu silah və döyüş sursatları ilə birlikdə qeyri-qanuni olaraq nəzarət buraxılış məntəqələrindən və gömrük sərhədindən gömrük nəzarətindən kənar keçməklə Azərbaycanda ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq yaxud dövlət hakimiyyət orqanları tərəfindən Azərbaycan Respublikasının ərazi bütövlüyü ziddinə qərar qəbul edilməsinə təsir göstərmək və milli düşmənçilik salmaq məqsədi ilə insanların həlak olması, onların sağlamlığına zərər vurulması, əhəmiyyətli əmlak ziyanının vurulması üçün Zəngilan rayonu Rəzlərəkəndi ərazisində yerləşən və dövlət sərhədini mühafizə edilən Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının ən saylı hərbi hissəsinin hərbi qulluqçularına oddu silahla atəşlər açmaqla onlara qarşı zor tətbiq edib Terror aktı törədəcəkləri ilə hədələmələrinə əsaslı şübhələr müəyyən edilmişdi. Qeyd olunanlarla bağlı Azərbaycan Respublikasının Baş Prokuroru tərəfindən Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanaraq ibtidai istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə həvalə edilib. Toplanmış sübutlar əsasında Harutova Kimyan və Karen Qazaryan şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. Hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri davam edir. İstintağın gedişatı və nəticəsi barədə ictimaiyyətə ətraflı məlumatın verilməsi təmin ediləcək.